Sumqayıt şəhərinin mərkəzi ilə yanaşı qəsəbələrində də fəaliyyət göstərən körpələri və uşaq bağçalarında uşaqlara böyük diqqət və qayğı göstərilir. Onların təlim-tərbiyələri ilə ciddi şəkildə məşğul olunur. Belə bağçalardan biri də Abşeron Xızı Regional Təhsil İdarəsinin tabeliyində olan Hacı Zeynalabdin qəsəbəsində yerləşən 60 nömrəli körpələri və uşaq bağçasıdır. Bağçada balaca fidanların yay fəslini səmərəli keçirmələri məqsədi ilə müxtəlif səpkili məşğələlər keçirilir. Balacalarla keçirilən oyunlar onların dünya görüşünün inkişafına da müsbət təsir göstərir. Altmış nömrəli bağçada qruplardan biri şəhid Telman Abışovun adını daşıyır. Bu da uşaqların vətənpərvərlik ruhunda yetişmələrində müstəsna rol oynayır. Həsrətinə son qoyulan gülüm, xarı bülbülüm, bəxtindəki düyünlərin bircə-bircə açıldı. İlhamlı zəfəri aparan yolda bayrağımız Şuşaya da sancıldı. Şəhidlik adını ucuz tutmayın, öldülər sözünü dilə almayın, onlar yaşayırlar sözünü unutmayın, adını taxaya aldı sən, haqqın dəqənə qalxdı sətlər. Körpələr evi uşaq bağçasında təşkil edilən yay məşğələləri uşaqların da üzlərində təbəssüm yaradır, onların sağlam ruhda böyümələrinə imkan verir. Biz sevinirik ki, bizim uşaqlarımız belə qidayla gözəl təmin olunur. Hər bir cəhətdən təlim, tərbiyə, bilik, bacarıq nəticəsində bizim uşaqlarımız gözəl inkişaf edirlər. İnteraktiv təlim metodu ilə aparılan məşğələlərimiz uşaqların bilik və bacarıqlarını üzə çıxardır. Hər zamanki kimi bacardığımız qədər uşaqlarımızın birinci olması üçün çalışırıq. Yay fəaliyyət planında bizdə gözəl tərtib olunduğunu nümayiş etdirmək istəyərdik biz sizlər üçün. Asfalt üstü rəsmimizdir, gül əkmə aksiyamızdır, idmanlarımızdır və uşaqlarımızın təlim-tərbiyəsinin yüksək nəticələrinin verilməsi üçün biz də pedaqoji işçilər olaraq əlimizdən gələni əsirgəməyəcəyik. Bildirək ki, 1983-cü ildən fəaliyyət göstərən 60 nömrəli körpələr evi uşaq bağçası 8 qruplu 150 yerlikdir. 39 nəfərlik işçi heyəti uşaqların təlim-tərbiyəsi ilə məşğul olur. Uşaqlar bugünün sabahı, sabahın ümididir. Şəmsdan Fikrətli, Elbrus İsmailov, Dünya TV.